Bismillahirrahmanirrahim ve bihi nestaînu innehu hayrun nâsirin ve mu'în. Hamduke Allahumme ni'mel mevla ve ni'men nasîr, ni'mel hâdî ve ni'mel vekîl. Summe salatu ve selamu ala seyyidina ve nebiyyina Ebil Qasim el Mustafa Muhammed sallallahu aleyhi ve âlihi ve sellem. Vallahu daim ila erdaihim ecmaîn min el an ila kıyam yevmiddin. Siyema baqiyetullah fil erazin ervahuna ve ervahul alemin li turab maqdamihil fida. Amma ba'd qalallahul hakim fi muhkam kitabihil kerim. Euzu billahi minash shaytanir racim. La yettehizul mu'minuna el kafirina awliya. Sadaqallahul aliyyul azim. Allah təbarək və təala mübarək Ramazan ayın orucun cümləmizə nəsib elədi. Allahın verimiz izzət və cəlalına. Rəbbim Ramazanın qalan günlərində də bizə sağlam can və bərəkətli ömür nəsib eləsin ki, Allah təbarək və təalanın əmrin imtisal edək. Böyük şair Cəlaləddin Rumi Mövlana məsnəvinin bir yerində bir təmsil gətirir. Deyir ki, bir nəfər İstəyirdi, bilirsiniz, pəhləvanlar öz bədənlərinin müəyyən yerlərinə, qollarına, kürəklərinə nəsə döymə vurdurarlar, bir xal döydürərlər ora. Bəzilər şir şəkili, bəzilər hansısa heyvanın şəklini, bəzilər güc, simvolik olaraq güc nişanəsini daşıyan hansısa bir şəkili nəqş elətdirərlər. Deyir, bir nəfər istəyirdi, pəhləvanların yolun geçsin, amma pəhləvan deyildi. Gəldi, bir nəfər o nəqş vuranın, tatu vuranın, o xal döyənin yanına gəldi, ona dedi ki, mənim də qoluma bir dənə şir şəkili çək. Adam başladı o şir şəklini çəkməyə, hələ bir az işləmişdi, bunun qolu acıdı, ağrıdı. Dedi ki, bu şirin harasıdır? Dedi, bu şirin başı tərəfdir, onun o boynu tərəfdir. Dedi, onsuz çək, boyunsuz çək o şirin şəklini. Adam yenə başladı döyməni döysün və nəqşi yerinə yetirsin. Yenə bunun bədəni incidi, soruşdu, indi harasını çəkirsən? Dedi, indi şirin qarnını çəkirəm. Dedi, onda qarnını çəkmə, qarınsız olsun. Sonra yenə də bir az başladı, onu döydü. Dedi, indi harasını çəkirsən? Dedi, indi quyruğudur. Dedi, quyruqsuz çək. Adam da buna dedi ki, dur, sən ki istəyirsən bir dənə şirin şəklini çəkdirəsən qoluva, döymə elətdirəsən, başsız, qarınsız, quyruqsuz şir olmaz ki. Əgər sənin istədiyin şirdirsə, şirin başı olar, quyruğu olar, qarnı olar. Mövləvi deyir, şiri bi yalo domo eşkəm kedid, inçənin şiri xuda həm nafərid. Deyir, boyunsuz, qarınsız, quyruqsuz şiri kim görüb indiyə qədər? Belə bir şiri heç Allah da yaratmayıb. Mövləvi bu misalı vurmaqla istəyir bəzi müsəlmanların halını bəyan eləsin. İnsanlara çatdırmaq istəyir ki, bəzi müsəlmanlar İslamı yaşamaq adı ilə, müsəlman adı ilə ömür sürürlər. Amma onların İslamı o adamın şirinə bənziyir. O adam ki istəyirdi qoluna bir dənə şir şəkili yazdırsın, nəqş elətdirsin, amma deyirdi, burası belədir, xoşum gəlmir, şirin burası olmasın, orası olmasın. Nəticədə ona adamlar başa saldılar ki, əgər şir istəyirsənsə, şirin başı olar, boynu olar, saçı olar, quyruğu olar, qarnı olar. Bularsız şir olmaz ki. İndi bəzi adamların yaşadığı İslam da belədir. Məsələn, deyir, mən müsəlmanam, amma namaz qılmıram. Mən müsəlmanam, amma hicab taxmıram. Mən müsəlmanam, amma hicab mənə lazım deyil. Bunun yaşadığı İslam o şəkildəki şir kimidir. Ki nəticədə elə bir şir yoxdur. Ki onun quyruğu olmasın, başı olmasın, qarnı olmasın. Şir oldusa, şirin pəncələri olar, şirin saçı olar. İslam oldusa, qadın üçün İslamın hicabı var, kişi üçün İslamın namazı var, orucu var, furuiddini var, usuliddini var. İslamda iki dənə əsas qanun var. O iki əsas qanun bir etibarla furuiddindəndir, bir etibarla usuliddindəndir. Şiyə əqidəsinə görə usuliddin 5 dənədir ki, insan ona etiqad bağlamalıdır. Tövhiddir, ədildir, məaddir, nübüvvətdir və imamətdir. 10 dənə də furuiddin var.
5 usulüddinə etiqad bəsləyirik, 10 dənə furuüddini yerinə yetirməliyik. Yəni 5 dənə əqidə qəlbdədir, 10 dənə əməl rəftardadır, əməldədir, görsənməlidir. Namaz, oruc, xums, zəkat, cihad, həc, təvəlla, təbərra, əmr bi məruf və nəhy əz münkər. Bu 10 dənə bizim furuatımızdır, biz bunlara əməl eləməliyik. Bunların ikisi ki, mən istəyirəm bugün ona işarə eləyəm, təvəlla və təbərra da deyirlər ona, təvəlli və təbərri də deyirlər. İki dənəsi. Ki bu iki dənə bir cəhətdən usul-i dinə də aid eləmək olur. Ki biz buna etiqad bəstəməliyik. Allahın dostları ilə dost olmaq lazımdır, Allah düşmənləri ilə düşmən olmaq lazımdır. Əgər bir nəfər müsəlmandırsa, əqidəsində də Allah dostları ilə dost olmalıdır, əməlində də Allah dostları ilə dostluğu göstərməlidir, düşmənləri ilə düşmənçiliyi göstərməlidir. Bu olur təvəlla və təbərra. Biri vəli sözündəndir, biri də bəri sözündəndir. Vəli, yəni sevmək, məhəbbət göstərmək, kimisə özünə sərpərəst bilmək, özünə rəhbər bilmək. Bəri isə insan kimdənsə hansısa eyibdən, nöqsandan və ya kimdənsə mübərra olmaq, kənarda dayanmaq. Təvəlla və təbərra bu mənadadır. İnsan Allahın dostlarını sevsin və Allahın düşmənlərindən uzaq dursun. Allahın düşmənlərindən bizarlığını göstərsin. Əgər bunlar olmazsa, artıq o insan qoluna quyruqsuz, boyunsuz, tüksüz, yalsız, qarınsız şir çəkdirmək adamın misalıdır bunun İslamı. O adam ki, deyir, mənə lazım deyil bunlar, onun misalı elədir. Təvəlla və təbərra bizə İslamda önəmli məsələ kimi vurğulanır və məqsəd də bundan ibarətdir ki, biz onu öz həyatımızda canlandıraq. Görürsünüz, məsələn, mən bir neçə dənə misal vuracağım, bu bəhs tam surətdə açıqlansın. İnsan öz övladına ad qoyur. İslam Peyğəmbəri buyurur ki, sən övladıva atanın, övladın ata üzərindəki vəzifələri var. Onlardan biri budur ki, ən yuhəssinə isməhu. Ata gərək övladın adın gözəl ad seçsin. Ona gözəl ad qoysun. Görürsən, biri öz övladına Əli adı qoyur, Məhəmməd adı qoyur, Həsən, Hüseyn, qızına Fatimə adı qoyur. Bu adları qoymaqla istəyir başa salsın ki, mən onları sevirəm. O sevgini öz evinin içində də gətirib çıxardır. O sevgi evin içində gəlib çıxanda ona görə İmam Sadiq ə.səlam buyurur ki, hər kimin evində 5 kimsənənin adı olsa o evə bərəkət nazil olar. Birinin evində Hüseyn adında, Əli adında, Muhammed sallallahu aleyhi ve sellem adında, Fatimə adında uşaq olarsa o ev artıq mübarək evdir, bərəkətlənmiş evdir. Mervan ibn Həkəm bir dəfə İmam Səccad aleyhisselamı gördü, Əli ibn Hüseyn aleyhisselamı, İmam Səccad aleyhisselamı. İmam Səccad aleyhisselama dedi, sənin adın nədir? Dedi, adım Əli idi. Dedi, sən böyük qardaşı bunun adı nədir? İmam Səccad dedi, onun da adı Əli idi. Dedi, bəs kiçik qardaşı bunun adı nədir? Dedi, onun da adı Əli idi. Bunların üçünün də adı Əli idi. Əliyə Əkbər, böyük Əli, Əliyə Osət, ortancıl Əli, Əliyə Əsxər, kiçik Əli. İmam Hüseyin Aleyhisselam üçünün də adını Əli qoymuşdu. Mervan təməsxürlə məsxərə eləyə dedi, deyəsən, Hüseyin ibn Əli, Əli adından başqa bir ad bilmir. Ona görə övladlarının, oğlanlarının üçünün də adını Əli qoyub. İmam Səccad aleyhisselam evə gəldi, bunu İmam Hüseyin aleyhisselama danışdı. Həzrət Hüseyin aleyhisselam buyurdu ki, əgər mənə Allah 100 dənə də oğul versəydi, mən 100-ünün də adını Əli qoyacaqdım. Allah mənə nə qədər oğul versə, hamısının adını Əli qoyacaq. Necə ki, hamısının adını Fatimə qoyurdu qızlarının. Fatimə Kubra, Fatimə Vosta, Fatimə Soğra. Hamısının adını Fatimə qoyurdu. Bu adların xüsusi bir bərəkəti var idi. Və bu adlar təvəlla və təbərra mənasında idi. Artıq bu adları evində daşımaqla insan kimin tərəfində olduğunu göstərir. Mənim evimdə Əli adı var, mənim evimdə Muhammed adı var. Bu adlar mənim evimdə olmaqla mən bir növ car çəkirəm bəşəriyyətə, məni tanıyanlara ki, mən bu məktəbin, bu məsləkin yolçusuyam. Mənim böyüklərim, sərpərəslərim Muhammed sallallahu aleyhi və səlləmdir, Əlidir, Həsəndir, Hüseyndir, Zəhradır. Bu adlar evimizdə olmaqla. Ona görə bizə deyirlər, məsələn, salavat çevirin. Mən misal vururam bunları. Deyir, insan eləyə bilər qəlbində desin, Allahümə səllə əla Muhammed və əli Muhammed. Eləyə bilər də belə eləsin. Amma deyirlər, salavatı qərra deyin. Niyə?
Salavatı qərra deyin. Bizim izləyicilərimiz də inşallah hər kəs eşidirsə bizi bir salavat göndərər inşallah Peyğəmbər və onun əhli beytinə. Niyə deyilir bərkdən deyin? Çünki sən bunu bərkdən deyəndə artıq izhar eləyirsən, göstərirsən ki, mən Peyğəmbər ümməsiyəm. Və Peyğəmbər sevgisi ilə yaşayıram. Və mənim salavatım və salamım Allahın Rəsulunadır. Necə ki, Allahın özünün və mələklərin salavatı və salamı onadır. İnsanlar bunu izhar eləməlidirlər, göstərməlidirlər. Bu, həqiqi İslamın göstəricisidir. Təvəlla və təbərranın göstəricisidir. İmam Səccad əleyhissalam evindən çıxanda belə deyərmiş. Bismillah, amantu billah və təvəkkəltu aləllah. Üç dənə söz. Hər kim bizi dinləyirsə, bunu əzbərləsin, yazsın özü üçün. Bismillah və yoxdur ortada. Bismillah və yoxdur. O biri deyir, bilirsiniz, Qədir gecələri bu yaxında keçdi, çoxumuzun yadında qalıb. O birinci gecədə deyirdin, əstəğfirullahə və ətubi iləyh. 70 dəfə müstəhəb idi, savabı çox idi ki, insan desin, əstəğfirullahə və ətubi iləyh. Sonraki gecələrdə deyirdin, əstəğfirullahə, Rəbbi və ətubi iləyh. O birinci gecədə Rəbbi yox idi. Bir nəfər ruhani birini öyrədirdi, deyirdi ki, deyərsən əstəğfurullaha, Rəbbi yoxdur ya, və ətubu iləyh, Rəbbisiz, Rəbbi yoxdur ya, adam dedi, başa düşdüm. Adam da gəlmişdi 70 dəfə, deyirdi ki, əstəğfurullaha, Rəbbi yoxdur ya, və ətubu iləyh. Başa düşməmişdi ki, Rəbbi yoxdur, nə deməkdir? İndi burada da və yoxdur orada, ikincidə və var. İmam Səccad əleyhissalam deyirdi ki, Bismillah. Amantu billah və təvəkkəltu aləllah. Allahın adı ilə başlayıram, evindən çıxırdı. Allaha iman eləmişəm və Allaha təvəkkül eləyirəm. Bu sözü deyirdi, mələklər, o iki dənə mələk ki var idi, o iki dənə mələkin işi ki insanı qorumaqdır. İmam Sadiq əleyhissalam bu hədisi açıqlayanda deyir ki, elə ki, insan bir işə başlamaq istəyir, evindən çıxmaq istəyir qırağa, yaxud yerindədir, yemək yeməyə başlamaq istəyir, hər nə bir xeyirli iş görmək istəyir, şeytanlar pusquda dayanıblar. Elə ki, insan addım atmaq istəyir, evindən qırağa çıxsın, bir səfərə çıxsın, bir yaxşı iştalıca çıxsın, şeytan deyir, mən bunu necə yolundan azdıraram? Elə ki, insan deyir, Bismillah, şeytan məyus olur. Elə ki, insan deyir, amantu billah, Allaha iman gətirmişəm, şeytanın ələyağını bağlayır. Və təvəkkəltu aləllah və Allaha sığınmışam, Allaha təvəkkül eləmişəm, şeytan tam surətdə əli ayağı bağlanır, artıq bu insana heç bir zərbə yetirə bilmir. O iki dənə mələk də deyirlər, insan ki deyir Bismillah, onlar deyirlər kufitə. Sən Bismillah deyən kimi mələklər deyirlər, bu sənə yetər. Sonra insan deyir, amantu billah, Allaha iman gətirmişəm. Bunu deyən kimi o mələklər deyirlər ki, hudiyitə. Sən hidayət oldun tam surətdə yola. Elə ki, deyir, təvəkkəltu ələllah, mən Allaha təvəkkül eləyirəm. Onlar da ona deyirlər ki, buritə, sən hər nəydən, bütün bəlalardan bəri olmuşsan. Bütün bəlalar səndən uzaqdır. Da artıq sənə heç bir bəla gəlməyəcək. Şeytan orada artıq məhrum olur insana zərbə yetirməkdən. İnsanlara bəla getirməkdən, onlara sədmə getirməkdən. Ona görə bizdə vurğulanır xüsusi olaraq. Bütün işləri başlayanda Bismillahla başlayın. Əgər Bismillahla başlasınız, Allah təbarək və təala bütün gözəllikləri sizin halınıza şamil eləyəcək və o işdə siz müvəffəqiyyət qazanacaqsınız. İnsanların imanı və İslamı bu formada olmalıdır. Yəni o İslamın ki, müqəddəslərə, Allah təbarək və təalanın göndərdiyi kitablara, Allah təbarək və təalanın göndərdiyi qayda qanuna əməl olunması yoxdursa, artıq o İslam bənziyir quyruqsuz, yalsız, qarınsız şirə ki qolun üzərində çəkmək istəyirlər. Artıq o İslam tam surətdə təcrid olunmuş İslamdır. Artıq o İslamın heç bir faydası yoxdur cəmiyyətdə. İnsanlar İslamı yaşamağından, yaşamasından narahat olmamalıdırlar. İnsanlar İslamı yaşamalarından bir həddə gəlib çatmamalıdır ki, mən İslamı yaşamaqdan xəcalət çəkim. Bilirsiniz, bəzi adamlar var, müsəlmançılıqdan utanırlar. İlahi qayda qanunlardan utanırlar. Bəzi mühitləri yaradıblar. Baxın, təvəlla və təbərra bəzi mühitlərdə insan müsəlmanın geyimində görsədir özün. Siz gedin qərb dünyasına, qeyri-müsəlman ölkələrinə. Hələ bəlkə bizim məmləkətimizdə də bəzi yerlərə. İnsan orada hicabla gəzsə, hamısı baxarlar ki, bu niyə belə geyinib?
Olabilir böyle yerler olsun. Qərb dünyasında, Avropada bəzi yerler var. Müslüman hanımlar orada hicab giyəndə ona təzyiq göstərirlər. Bəzi adamlar da onun geyimin tam surətdə başa düşmürlər. Bilmirlər ki, bu niyə belə geyinib, bu formada geyinib. Halbuki bu İslamın əmridir. İslamın əmrin icra eləyəndə bəzi adamlar süsləşirlər, utanırlar. Deyir, mən geyinmək istəyirəm İslam, amma xəcalət çəkirəm, utanıram. Görün, insan özü nə qədər suquta uğradıb. Görün, insan mənəviyyatı nə qədər eni başağı. İnsan Allahın əmrin yerinə yetirməkdə xəcalət çəkir. Namaz vaxtıdır, namaz qılmaq istəyirdir, mən utanıram burada durum namaz qılım. Namaz qılmaq istəyirəm, birdən mən görərlər. Allahın əmrin bütün yerlərdə insan yerinə yetirməlidir. Utanmadan, çəkinmədən. Niyə? Çünki bu Allahın əmridir. Bu ali qanun, ilahi qanundur. Bugün qərb mədəniyyəti gəlib İslam ölkələrində və qərbin özündə, Avropanın özündə, qərbin çılğın, azğın, pozğun mədəniyyəti gəlib həqiqi fərhəngin, həqiqi mədəniyyətin yerini tutub və bugün həqiqi mədəniyyəti yaşamaq istəyən insanlar xəcalət çəkirlər həqiqi mədəniyyəti yaşamaqda. Utanır namaz qılmağa, utanır hicabla küçəyə çıxmağa. Niyə? Çünki artıq orada azğınlıq baş alıb gedir. Artıq orada pozğunluq baş alıb gedir. İnsanın mənəviyyatı suquta uğrayıb. Mənəviyyat suquta uğrayanda bu hallar baş verəcək. Amma əgər insan həqiqi surətdə İmam Sadiq əleyhissalamın hədisi kimi Əl-İslamu yə'lu və la yu'la əleyh, İslam ali dəyərdir. İslamdan ali dəyər yoxdur. İslamdan ali qanun yoxdur. Əgər insan bunu tam surətdə başa düşsə, harda bir İslam və müsəlman ola bilər ki, ibadət halında olan bir nəfəri öldürsün, ibadət halında olan bir nəfəri əssin. Harada İslamda belə bir şey görünüb? Dünyanın harasında bir müsəlman belə bir iş görüb? Məgərin ki, terrorçu olsun, onları da qeyri-müsəlmanlar yaradıblar. Vəhabi terrorçuları, IŞİD terrorçuları, kimlər ki bu işləri görüblər, aciz insanların qanın töküblər, onların hamısı müstəmləkə eləmək istəyən qüvvələrin, istikbarın gücü ilə, təklifi ilə və iradəsi ilə yaradılan qüvvələr olublar ki, müsəlman adı altında başlayıblar azqınlıqlar yaradmağa. Amma biz bugün görürük, dünyada özün sivil adlandıranlar, uşaqların qanın tökürlər, körpələrin qanın tökürlər, Məscid-i Əqsada, Qüdüsdə gəlib ibadət eləyən insanları əzillər, tapdalayırlar. Bahçana qədər belə olar. Allah təbarək və təala götürməz bunu, Allah buna icazə verməz. Özdə xüsusilə mübarək Ramazan ayında, Ramazan ayında gəlib insanların qanını axıdırlar, insanların ibadətinə mane olurlar. Allah təbarək və təala belə işləri götürməz və buna icazə verməz. Təvəlla və təbərra Allah dostların sevmək, Allah düşmənləri ilə düşmən olmaq İslamın ən önəmli qanunlarından biridir. Müsəlman kimi yaşamaq, müsəlmanın qanunların, hicabın, əqidəsin, xumusun, zəkatın, həccin, cihadın hamısını müsəlman kimi yerinə yetirmək olar. İslam qayda qanunu ilə yaşamaq. Yoxsa əgər biz bir İslam istəyirik, o İslam hicabsız olsun, hicabı bizə vacib eləməsin, bir İslam istəyirik orucsuz olsun, bir İslam istəyirik namazsız olsun, bir İslam istəyirik xumussuz, zəkatsız olsun, təvəlla təbərrasız olsun, cihadsız olsun, əmr bi məruf və nəhiyyəz münkərsiz olsun, belə bir İslam o Mövləvinin misalına bənziyir. Mövləvi deyir, biri gəlmişdi, baxmışdı, görmüşdü, pəhləvanlar qollarına şir şəkili çəkirlər. Bu da deyirdi, mənim də qoluma çəksinlər. Amma bilmirdi ki, o şiri ora döyməni döyəndə o ağrı verəcək ona, əziyyət olacaq. Ona görə hələ başladılar döyməyə, dedi, başsız olsun, quyruqsuz olsun, qarınsız olsun. Adam da dedi, dur, dur, belə şir olmaz ki, şirin gərək bu xüsusiyyatları olsun. İndi bəzi müsəlmanların İslamı belə olub. Deyirlər ki, hicabsız olsun, eybi yoxdur, müsəlmanı hicabsız olaq, əzansız olsun, xumussuz olsun, zəkatsız olsun, namazsız, orucsuz. Bu İslam deyil ki, İslam gözəlliyi o qanunlara uymaqlandır. İslamın gözəlliyi Ramazan ayında bölüşməkləndir. İslamın gözəlliyi Ramazan ayının orucu ilandır. Əgər insan həqiqi İslamı yaşamaq istəyirsə, ilahi qanunlara tabi olmalıdır. Həqiqi İslamın sayəsində, ilahi qanunların sayəsində Allah təbarək və təala lütf eləyər insanlara, öz bərəkətini nazil eləyər. Yoxsa insan əgər həqiqi İslamdan kənara çəkilərsə, Allah təbarək və təala da ondan lütfün çəkər. İlahi qanunları tapdalayan adamdan Allah təbarək və təala öz lütfün kəsər. Mən keçən ildəki verilişlərdən birində
ərz eləmişdim bunu. Bizim ustadlardan biri gelmişti Amerika'da. Deyir, mən o satanistlerin başçısı ilə orada görüşmüştüm. Danışırdıq mən, deyir, adətən bir yerə gedəndə gedərəm onlarla məzhəblərinin, dinlərinin, böyükləri ilə görüşərəm, danışaram. Görüşmüşdüm, danışırdım, deyir, birdən danışığımızın əsnasında bu məzhəbin, bu şeytanpərəstlərin, satanizmin böyüyü ilə ki otağında danışırdım, onun katibəsi gəldi buna, dedi ki, bir nəfər gəlib bizim dinimizə yönəlmək istəyir. Bu da deyir, mənə dedi ki, məni bağışla, mən bir dənə gedim o ayini icra eləyim, sonra gələrəm, davam eləyərik. Deyir, mən ondan xahiş elədim ki, onlar mən də iştirak eləyim, görüm sizə bir nəfər gəlib şeytanpərəst olmaq istəyəndə necə olur. Gəldim, deyir, baxdım, dedi, olar. Gəldim, baxdım, deyir, gördüm bir dənə yerdə, otaqda bir şeytanın heykəlidir, mücəssəməsi, üstünə ağ parça atmışlar, onu çəkdilər, şeytanın heykəli görünür. Qəbul, şeytanpərəstliyi, satanizmi qəbul eləməyə gələn də bir xanım idi. Deyir, buna dedilər, xanıma denən, ey müqəddəs şeytan, özü də müqəddəs şeytan. Mən bugündən sənin dinindəyəm. O da dedi, mən bugündən sənin dinindəyəm. Dedilər, get da, nə bilirsən əlindən, nə gəldi, ged elə. Da heç nə lazımdır. Deyir, dedi, bir əməza dedilər, yox, ged nə bilirsən elə. Deyir, o gedəndə mən bu qadına dedim ki, olar mən səndən bir söz soruşum. Dedi, soruş. Dedim, sən bura gəlməmişdən qabaq hansı dindəydin? Dedi, mən İslam dinindəydim. Tutuldum, deyir. Dedim, yəqin bu hazırlanmış bir senaridir. Bunlar istədilər mənə desinlər ki, məsələn, biz İslam dinindəydik, döndük oradan, İslamdan xoşumuz gəlmədi. Deyir, mən ona dedim ki, özümü toparladım, sən İslamda nəyi bəyənmədin, İslamdan üz döndərdin, nə xoşuva gəlmədi. Gərək bir işdən dönəndə, başqa bir yerə gedəndə bir səbəb olmalıdır axı. Burada nə çirkinliyi gördün, ondan üz döndərmisən, gəlmisən, şeytanpərəst olmuşsan. Deyir, dedi ki, heç nə, sadəcə İslamda qanunlar çox idi. Məsələn, deyirdi ki, qadın gərək hicab taxsın. Qadın gərək öz ərinə sadiq qalsın. Ərin dəyişməsin başqa kişilərlə. Naməhrəm olan yerə gedməsin. Naməhrəm kişi ilə görüşməsin. İçki içməsin. Filan, filan, filan nə qədər hüquqlar var. Qadın hüquqları, bunları riayət eləməlidir. Ailənin hüququnu qorumalıdır, cəmiyyətin hüququnu qorumalıdır. Özünə qarşı fərdi ibadət formalarının, İslam qanunlarının yerinə yetirməlidir. Mən gördüm, bunlar çox çətindir. Bunları eləmək olmur. Ona görə mən gəldim, burada rahatlıqdır, şeytanpərəstlik, heç bir qanunu yox, filanı yox. Deyir, mən ona dedim ki, sən müsəlman olanda o saydıqları və əməl eləyirdin. Dedi, xeyr. Deyir, dedim, sən elə şeytanpərəstliydin də, sənin adın müsəlman idi. Sənin burada gəlib şeytanın qabağında dayanıb, ey müqəddəs şeytan, mən bugündən sənin dinindəyəm deməyə ehtiyac yox idi ki. Sənin adın müsəlman ola ola ki, heç bir İslami qanuna əməl eləmirdin, sən elə satanist idin. Şeytanpərəst idi. Müsəlman İslami qanunlara əməl eləməlidir. Müsəlman İslam qanunların yerinə yetirməlidir. Əgər onları yerinə yetirməsə, hay yalandan deyəsən, mən qoluma şirk şəkli çəkdirmək istəyirəm, o ona bənzəyəcək. Hələ bəzən bilmədən, görürsünüz, mən görürəm, bəzi cavanlar maşınlarında X işarəsini asırlar o güzgünün oradan filan, güya mod olub. Bilmirlər, X işarəsi satanizmin ən böyük simvoludur. Onlar birinci hər bir yerə girmək istəyirlərsə, şeytanpərəstlər, satanizm dini hər bir yerə girmək istəyəndə onlar gəlirlər birinci, ora öz ənənələrin göndərirlər, öz simvolların göndərirlər, atributların göndərirlər. Yavaş-yavaş insanlar da meyl eləyir ona, əvvəl onların atributlarını qəbul edir. Ona görə təvəlla və təbərra İslamda ən önəmli məsələdir. Bu günləri müsəlman başa düşməlidir, mənim dini atributlarım var. Mənim dini adlarım var. Mən övladlarıma dini adlar qoymalıyam ki, ən gözəl adlardırlar. Mən uşaqlarıma insanlar soruşanda tövsiyə eləməliyəm dini adları. Mən yaşayışımda, dilimdə, hər bir işə başlayanda yemək yemək istəyirəm, oturmuşam bir yerdə. Bismillahirrahmanirrahim. İnsanlar bilməlidirlər ki, Bismillahla başladı. Hər bir xeyirli işə başlayanda Bismillahla başlamalıyam. Üzümdə, sifətimdə, simamda, geyimimdə İslam atributlarını daşımalıyam, xüsusilə bəzi ölkələrdə ki, məsələn, Qərb Avropa ölkələrində ora gedən vaxtı ki, orada İslam əleyhinə ayinlər icra olunur. Özü də bundan əmin olun, əziz izləyicilərimiz. Əmin olmaq lazımdır ki, əgər bu atributlar önəmli olmasaydı, bu qədər bu atributları aradan aparmaq üçün Qərb dünyası çalışmazdı. Əgər hicab önəmli olmasaydı, hicabı aradan aparmağa çalışılmazdı. Əgər adlar önəmli olmasaydı, adları
tərkibli adların qoyulması qadağan edilməzdi müsəlman adlarının. Əgər bu məsələlər önəmli olmasaydı, bir dəfə Allah rəhmət eləsin Əllamə Əminini, Əllamə Əminiyə bir nəfər müxaliflərdən biri dedi ki, siz nəyə görə Aşura mərasimlərində, Mühərrəm mərasimlərində bu qədər canfəşanlıq eləyirsiniz? Biz qəbul elədik, Yezid pis adam olub. Qəbul elədik. Hamısı qəbul eləyib onu. Da siz niyə görə öz başınıza vurursunuz, sinizə vurursunuz, noha deyirsiniz, rözə deyib ağlayırsınız hər il, bu işi təkrarlayırsınız? Niyə bu qədər siz canfəşanlıq eləyirsiniz? Niyə bu qədər səsküy eləyirsiniz, hayküy eləyirsiniz? Biz bunu qəbul eləmişik. Əllamə Əminidir, düz deyirsiniz, biz hayküy eləyirik. Biz bir dəfə Qədir Xumda ki, Peyğəmbər Əlinin əlin qaldırdı, dedi, mən kimin mövlasıyam, Əli də onun mövlasıdır. Biz orada hayküy eləmədik. Orada hayküy eləmədiyimizə görə Əlinin haqqı tapdalandı. Əlinin haqqı tapdalandan sonra xanım Zəhra şəhadətə yetirildi. Əlinin haqqı tapdalandan sonra İmam Hüseyn əleyhissalam fəci surətdə şəhadətə yetirildi. İmam Həsən əleyhissalam şəhadətə yetirildi. Və o Zəhranın 11 balası, bir həyat yoldaşı 10 balası fəci surətdə şəhadətə yetirildilər. Niyə? Çünki biz Qədir Xumda hayküy eləməmişdik. Əgər biz Qədir Xumda Əlinin vilayəti için hayküy eləsəydik, Peyğəmbər elədiyi kimi, Peyğəmbərin əmrin yerinə yetirsəydik, onda bu məsələlər bizim başımıza gəlməyəcəkdi. Biz oradan qorxduq, gözümüz qorxdu Qədir Xum hadisəsində. Ona görə Aşurada bu qədər hayküy eləyirik. Hər il bu işi təkrar eləyirik. İslamın atributlarını diri saxlamaq lazımdır. Təvəlla və təbərra İslamın ən önəmli məsələlərindəndir. Allaha and verirəm öz izzət və cəlalına. Rəbbim bizi Allah dostlarını sevənlərdən qərar versin. Allah and verirəm ilahi, sənin öz Allahlığı və sənə əzəməti və sənə and verirəm. Dünyanın hər yerində çətinlikdə olan müsəlmanlar var. Xüsusilə Qudsdə çətinlikdə olan müsəlmanların işlərinə fərəc inayət elə. İlahi, sənə and verirəm öz izzət və cəlalıva. Əskərlərimizi yerin göyün bəlasından məhfuz elə. Xüsusilə havalar isindi, oralarda qarlar bölgələrdə əridi və orada bastırılmış minalar İndi görürük sosial mediada üzə çıxır Qarabağ bölgəsində əskərlərimizi o şərdən, o fitnədən, o bəladan məhfuz elə. Lahisən anverimiz İzzət və Cəlalıva hər kim dünyanın hər yerində müsəlman əskərlərinə fitnə yaradır, onların əleyhinə addım atır, onların fitnələrin və addımların öz əleyhlərinə qaytar. Vəssalamu aleykum və rəhmətullahi və bərakatuhu.